Salam, hər vaxtınız xeyir. Bugün sizə Xırdalanın tam mərkəzində belə bir 3 otaqlı, kürsülü, altında padvalı olan ev çəkib göstərirəm. Bu evimizin giriş qapısıdır, darvazasıdır. Küçəsi də genişdir. Xırdalanda mərkəzə yaxın məsafədədir. Təzə bazara, köhnə bazara yaxın məsafədə yerləşir. Evimizin köl görünüşü budur. Sənədi paket kupçadır. Burada altda hündür zirzəmisi var. Hörmətli izləyicilər, baxın. Bütün otaqların altına keçmək olur. Bax. Belə bir kürsüsü var. Belə yan tərəfdə də məsafəsi var. İndi onu da sizə göstərəcəm. Burada da yenə sağında, solunda belə məsafəsi var. Şəxsi tikilidir. Yenicə təmirdən çıxıb. İndi sizə evin içərisini göstərim. 3 otaqdır, kupçalıdır. Mətbəx mebeli var evimizdə. Kombi xətləri, qaz, su, işıq, kanalizasiya mərkəzi. Bax, girəndə burada solda mətbəximizdir. Mebel də yığılıb. Solda sanitar qovşağıdır. Başdakı zaldır, solda bir yataq otağı, burada digər yataq otağı. Bu yataq otaqlarından biridir. İki pəncərəsi var zalımızın da, yataq otaqlarından birinin də iki dənə belə pəncərəsi var. Burada yerləşir digər yataq otağımız. Pəncərələrin hamısının qarşısı açıqdır. Burada yerləşir qonaq otağımız. İri geniş qonaq otağımız. Təxminən 7-nin 3-ə. Telefon nömrəmiz 055 843 61 43-dür. Həm zəng gətirir, həm də WhatsApp var. Evimizin qiyməti 92 min manatdır. Real alıcı ilə razılaşmaq olacaq. Qoşadaş, kürsülü, paket kupça. Sağ olun, növbəti çəkilişimizə qədər.